Biz düzbucaqlıqlardan ibarət əyrənin altındakı sahənin təxmini tapılmasına və düzbucaqlıqların ümumi sahəsinin cəminin təxmini tapılması haqqında danışmışdıq. Bu, hər düzbucaqlığın eninin eynil olduğu ilk misal idi. Biz bərabər intervalları a və b sərhədləri arasında bölmüşdük. Düzbucaqlığın hündürlüyü hər düzbucaqlığın sol son nöqtəsində dəyərləndirilmiş funksiyaydı. Onu ümumləşdirmək və sigma işarəsi altında yazmaq istəmişdik. Buna bənzər şəkildə sonra isə sağ son nöqtədə və ya orta nöqtədə funksiya dəyəri ilə hündürlük olan situasiyaya baxdıq. Biz hətta trapesiyalar da qurduq. Bunlar hamısı xüsusi Riman cəminin nümunələridir. Bu Riman cəmidir. İnsanlar Riman cəmi haqqında danışanda daha çox ümumi anlayış haqqında danışırlar. Siz belə etməyəcəksiniz trapesiyalarımız var. Bərabər məsafəli ara kəsmələrə də ehtiyacınız yoxdur. Burada daha aydın olsun deyə ara kəsmələrdən istifadə etmişdik. Bu da Riman cəminin adını daşıyan şəxsin şəkli dir. Bu Bernhard Riemanndır. O riyaziyyata çox böyük töhfələr vermişdir. Amma o daha çox xüsusilə də birinci kursunuzsa Riman cəmi ilə qarşınıza çıxır. Bu Riman inteqralını təyin etmək üçün necə istifadə olunur? Newton və Leibniz-in də həmçinin inteqrala aid düsturu var, lakin Riman inteqralı daha əsas cariandır. Başqa sözlə desək, daha ciddi şəkildə inteqralın nə olduğunu izah edir. Təsəvvür edə bilərsiniz ki, bu Riman cəminin bir nümunəsidir. Burada n var. n daha böyük olduqca, inteqralı hesablamaq da bir o qədər rahat olacaq. Onun əyrinin altındakı sahəni göstərən inteqral tərifi və ya A və B arasındakı əyrinin altındakı sahə üçün olan müəyyən inteqral tərifi bu Riman cəminin bu olmalı deyil. Hansısa Riman cəmi ola bilər. Nə sonsuzluğa yaxınlaşdıqda limitini hesablamaqdır. Nə sonsuzluğa yaxınlaşanda nə baş verir? Digər diaqramı burada çəkək. Bu y oxudur. Bu x oxudur. Bu funksiyamızdır. Nə sonsuzluğa yaxınlaşanda bu a dır o b-dir. Çoxlu düzbucaqlılarımız olacaq. Burada çoxlu düzbucaqlılar əldə edəcəyik. Bu isə sahəni təxmin etmək üçün daha yaxşıdır. Əyrənin altındakı sahə inteqral a-dan b-yə fx vur dx ilə işarə edilir. Bunların haradan gəldiyini və ya necə yaxın olduqlarını görürsünüz. Ən azından məncə onlar çox əlaqəlidirlər. Delta x hər bir bölmənin enidir. Bu delta x-dir. Qeyd edək ki, delta x digər delta x-dir. Digər delta x-dir. dx-in nə olduğunu anlamaq üçün və ya diferensialın nə olduğunu anlamaq üçün delta x-in nəyə yaxınlaşdığını bilməliyik. Bu halda dx sonsuz kiçik, amma sıfır yox. Sonsuz kiçik delta x kimi yaza bilərik. Beləliklə funksiyamız var, delta x aldıq. Sonra isə funksiyamızı a-dan b-yə cəmləyirik. Bu əlaqəni görmək üçün bu şəkildə buraxıram. Bunların adını bilirsiniz. Buradakı yalnız Riman cəmi deyil. Əgər düzbucaqlardan istifadə ediriksə, bu sol Riman cəmi adlanır. Sağ Riman cəmindən də istifadə edə bilərik. Orta nöqtədən də istifadə edə bilərik. Trapeziyadan da istifadə edə bilərik. Əgər bu Riman cəmlərindən hər hansı birinin en sonsuzluğa yaxınlaşdıqda limitini yazsaq, İnteqralın Riman tərifini almış oluruq. İndiyə qədər onu necə dəyərləndirəcəyimizi danışmamışıq. Bu hələ ki tərifdir. Onu növbəti videolarda edəcəyik.